erməni Telegram kanallarında Rusiyanın Azərbaycan-Ermənistan sərhədinə ordu yerləşdirməsi ilə bağlı foto xəbər yayılıb. Xəbərdə qeyd olunur ki, Rusiya ordusu hazırda Qubadlı ilə həmsərhəd olan Qafan rayonunda qalmaq üçün hərbi şəhərciklər qurur. Xatırladaq ki, Rusiya Prezidenti Vladimir Putin 2 gün əvvəl verdiyi müsahibəsində açıq-aşkar Ermənistanın mövqeyini müdafiə etdiyini, güya Azərbaycanın dinc erməni əhalisini qətlə yetirdiyini dünyaya bəyan etmişdir. Bütün bunlara baxmayaraq biz öz yolumuzdan dönən deyilik. Qarabağ Azərbaycandır.